İstanbul'da ötən gün yağan güclü qar səbəbindən həyat iflic olub, yollar bağlanıb. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, qarın ən təsirli olduğu rayonlardan biri də Arnavutköy olub. Qar səbəbiylə qapalı qalanlar gecəni məscidə keçirib. Yolların bağlı olması səbəbindən uzun nəqliyyat növbələri yaranıb. Arnavutköy'də infarkt keçirən xəstəni hərbi helikopterlə köçürüblər. Həmin anlar bir şəxsin mobil telefonunun kamerasına əks olunub. Çətinliklə Arnavutköy Dövlət Xəstəxanasına aparılan şəxs xəstəxanada müalicə olunub. Daha sonra vəziyyəti ağır olan vətəndaş başqa xəstəxanaya köçürülməsinə qərar verilib. Yollar bağlanan zaman və vaxt itkisinin qarşısını almaq üçün bölgəyə hərbi helikopterlər göndərilib. Bundan əlavə Boğazköy'də yüzlərlə avtomobil güclü qar altında qalıb. Zəncirvari qəzanın baş verdiyi yolda qapalı qalanlar saatlarla maşınlarında gözləyiblər. İnsanların bəziləri avtomobillərində yanacağın az olduğunu bildirərək kömək istəyiblər.